Azərbaycanda daha bir həkim koronavirusdan vəfat edib. Bir qazıxı aza istinadən xəbər verir ki, Sumqayıt Ruhi Əsəb Xəstəlikləri Dispanserinin psixiatri Vali Halıçov bir müddət öncə koronavirusa yoluxub. Müalicələrə baxmayaraq həkimin vəziyyəti ağırlaşıb və ötən axşam müradələrində koronavirusdan vəfat edib. Məlumatı həkimin çalışdığı Sumqayıt Ruhi Əsəb Xəstəlikləri Dispanserindən oxu aza təsdiq ediblər.